Üstünde NR ve 1912 il yazılmış bu bina kontor binası, ofis binası olub. Nikolay Rilski inqilabdan əvvəl köhnə Bakıda ətraf qəsəbələrdə neft xudalığıyla məşğul olan bu insana məxsus neft burğularının arasında onun bir idarəsinin mülkü olmaq etibarilə iki mərtəbəli taxtadan geniş istifadə olunmaqla inşa olunmuş bu bina həqiqi bir memarlıq nümunəsidir. Tam simmetriya oxu düz ortadan keçir və hər iki tərəf simmetriya oxu üzrə 3 pəncərə olmaqla, yan tərəflərdə isə 1 pəncərə olmaqla çox qeyri-adi və hədsiz dərəcədə gözəl görünüşə malikdir. Bizə söylədilər ki, binanın girişi arxa tərəfdən olmuş və 3 giriş blokunun, 3 qapısının indiyə qədər, günlərimizə qədər gəlib çatmışdır. Böyük məmnuniyyətlə bu bina ilə arxa tərəfdən, yəni blokların içərisindən də tanış olmaq üçün biz irəliyəcəyik və siz də bu binanın gözəlliyindən və tarixi bir fakt olaraq günlərimizə qədər gəlib çatmasından zövq alın. Nikolay Rilski ətraf yerlərdə onun mədənləri vardı və mədənlərdə işi idarə etmək üçün xüsusi tikdirdiyi bu kontor 1912-ci ildə tikdirdiyi bir kontor əsl sənət nümunəsidir, gözəl bir arxitektura nümunəsidir. Pilləkənlara və məhəccərlərə diqqət yetirirsiniz, nə dərəcədə gözəl və nəfis işlənib qalın taxtadan və bu taxta hədsiz dərəcədə möhkəmdir və onu hətta yerindən tərpətmək belə mümkün deyil. Nikolay Rilskiyə gəldikdə isə o və onun qardaşı Polşa icmasına mənsub olan şəxslər olmuşlar və hətta Azərbaycan Demokratik Cümhuriyyəti zamanında da Bakıda və ətraf qəsəbələrdə çalışmışlar, neft xudalığıyla məşğul olmuşlar və Azərbaycanda olan böyük icmalardan birinin çox layiqli nümayəndəsi kimi neft sənayesinin inkişafına da onların təsirləri az olmamışdır. Bu kontor isə bir daha qeyd etmək istərdim ki, həqiqətən gözəllik nümunəsidir və adi halda rast gəlmədiyimiz bir diqqətini yetirsək, bax bunun kranşteynləri, yəni bu pilləkanın və yaxud da eyvanın içərində olan eyvanın özünün kranşteynlərinin hamısı taxtadan günlərimizə qədər gəlib çatıb. Bir arxitektura nümunəsi olaraq Bülbülə kəndi üçün hədsiz dərəcədə dəyərli olan tarixi abidələrdən biridir. Pilləkanlar tamamilə taxtadan olmaqla görün günlərimizə qədər gəlib çatıblar. Həqiqətən Bülbülə kəndində çox dəyərli olan bir bina ilə tanış olduq və bura ayrıcə gəlib seyr etməyə dəyər. Giriş qapısının yanında, bax bu kiçicik yerə diqqət yetirin, tam taxtadan hazırlanmaq etibarilə böyük ehtimalla indiki reception rolunu oynayıb. Yəni burada qoca, yaşlı adətən bir baba və yaxud nənə əyləşərmiş və içəri gələnlər hara, nə cür getmək haqqında o insandan məlumat alardılar. Qədim binaların bir çoxunda belə yerlərə rast gəlmək mümkündür. Fəqət o yerlər artıq qalmayıb. Yəni binalarda əsaslı yenidən qurma işləri aparılıb. Amma nə yaxşı ki, Bülbülədə gördüyümüz, bax, bu Nikolay Rilskinin tikdirdiyi kontor binasında ikinci blokda, bax, belə bir şeyə biz rast gəldik. Binaya diqqət yetirsəz, sanki onun bu yaxınlarda inşa edildiyini düşünərsiniz. Amma bu binaların yaşı 1913-cü ilə gedib çıxır. 101 yaşı olan bu binaların daşlarını o dərəcədə hamar və rəvan yonublar ki, onun sanki yaxın zamanlarda inşa olunması təsəvvürü yaranar. Bakıda və Abşeron kəndlərində heç bir yerdə rast gəlmədiyimiz bir tikinti üslubuna, bax burada, Zeytsin mülkündə rast gəldik. İki bina üz-üzədir. Alman mənşəli Zeyts
neft sənayeçisi idi və bu yerdə onun bir kantoru da olmuşdu və bu kantorda işləyən son dövrlərə qədər gəlib çatan müəyyən avadanlıqların da qalması haqqında yerli sakinlər bizə məlumat vermişdilər. İki binanın üz-üzə olması biri Zeytsin özünə, digəri isə onun idarələrində işləyən insanlara məxsus idi. Bax, bu binada onun işçiləri bir zamanlar yaşayardılar. Giriş müxtəlif yerlərdən vardır və biz yalnız birindən içəri daxil olaq, bizə yaxın olan girişdən içəri daxil olaq və sizə qabaqcadan söyləmək istəyirəm ki, əməlli başlı heyrət edəcəksiniz. Giriş qapısından içəri keçirik. Qapılar tam orijinaldır, bütün taxtadan hazırlanıb və hədsiz dərəcədə möhkəmdir. Pilləkanlara diqqət yetirin. Tamamilə taxtadan olan bu belə girişə çox nadir halda rast gəlməyi mümkündür. Bütün taxtadan hazırlanmış bu qapı o dərəcədə möhkəmdir ki, əgər mişar götürüb onu mişarlamaq istəsəniz, çox çətinliklə bunun nail ola bilərsiniz. Baxmayaraq ki, bu qapının nə az nə çox düz 101 yaşı var. Keçək içəri. Diqqət yetirin. Girişdə soba var. Bu soba təkcə bir soba ilə bütün binanı isitmək mümkün imiş. Bir zamanlar onun bax burada da qapısı var imiş və odunla və ya mazutla yəqin ki, hal-hazırki dövrdə isə o qazla tamamilə işlək bir vəziyyətdədir. Taxtalar tam orijinaldır. Bütün məhəccər və onun taxtaları tam orijinaldır, yəni 101 ildir və burada bir şeyə diqqət yetirin. Bu taxtaları əsas bünövrəyə və yaxud da pilləkanın əsas hissəsinə bərkitmək üçün bax belə vintlərdən istifadə olunurdu. Bax, bu vintlər tamamilə görkəmini itirmədən günlərimizə qədər gəlib çatır. Bunlar, səhv etmirəmsə, latun vintlərdir ki, bu yerdə qorunub saxlanılır. Ümumiyyətlə, belə söyləsək, çox qeyri-adi bir atmosferası var. Hər halda yaşayanlar yaxşı bilirlər ki, taxtadan olan tikinti materialı həddindən artıq özünə məxsusluğu var. Taxta evin içərisi və ümumiyyətlə taxtadan hazırlanmış bax, bu pilləkanlar çox möhkəm və özünə məxsus bir tərzdə hələ də günlərini yaşamaqdadır. Onun məhəccərləri də həddindən artıq gözəl və həddindən artıq möhkəm işləndiyindən günlərimizə qədər gəlib çatıb və təbii ki, bütün bunların bu şəkildə qalmasında yerli sakinlərin böyük rolu var. Çünki onlar ilk növbədə bu binanın sakinləri kimi bütün bu tarixi eksponatları qoruyub saxlayırlar. Həyətə daxil olaq, növbəti girişdən həyətə daxil olaq və binanın qeyri-adiliyi ilə sizə tanış etmək istəyirəm. Digər bir giriş isə indiki bax bu həyət hissəsində qalıb. Ümumiyyətlə, həyətin bu hissəsi kiçik bir artırmaya baxmayaraq tam orijinal şəkildə qalmışdır və ən gözəl hissə, ən maraqlı hissə binanın kənar tərəfindədir. Təxminən buna oxşar bir stili biz nobillərə məxsus olan bir mülkdə görmüşdük. Onun kənar hissəsi müəyyən dərəcədə bucaqlı və iki mərtəbə olmasına baxmayaraq çox əzəmətli görür. Ümumiyyətlə belə söyləsək, bina hədsiz dərəcədə gözəldir və böyük tarixi əhəmiyyətə malikdir. Bir daha xatırlatmaq istəyirəm ki, Zeytsə məxsus mülk iki mərtəbəli olmasına baxmayaraq çox gözəl, çox səliqəli, 101 yaşında və hələ də günlərini davam etməkdədir. Sirdaş. Bülbüləli Qədir kənddə məşhur adam idi. İnqilabdan əvvəl onu hamı tanıyırdı. Burada dəmir yol vağzalından bir qədər yuxarıda Qədir bağları adlanan yer indinin özünə qədər həm mövcuddur, həm də insanlar tərəfindən hörmətlə adı çəkilir. Bülbülənin lap girəcəyində indiki Səttar Bəhlulzadə adına küçədə bir mülk var. Bura üstündə 1915-ci il Həmidoğlu Cəfərov deyə yazılan kitabəyə rast gəldik. Bu evin, bu mülkün həmin Qədirə aid olduğu bildirilir. Bir zamanlar burada onun həm yaşayış evi, həm də dükanları mövcud imiş. Diqqətlə baxsaz, düz ortadan giriş arkanın altından, yəni kitabə olan yerdə bir zamanlar qapının olması diqqətinizdən yayınmayacaq. Sonrakı dövrlərdə bunu daha çox Sovet hakimiyyəti dövründə iri evləri müxtəlif hissələrə bölərək insanlar arasında paylayardılar. Yəni bir neçə ailə məskunlaşardı.
bu evin giriş kapısı bağlanarak orada pəncərə açıldı ve bunun yamaq olması bizim dikkatimizden yayınmır. Bülbülə kəndinə gələndən mən o yerin, məkanın fərqindəydim. Görəsən tam olaraq nə çəkəcək və sizə yenə də etiraf etmək istəyirəm. Düzü mən belə gözləmirdim. Hədsiz dərəcədə gözəl və hədsiz dərəcədə dəyərli məlumatlar əldə etdik. Tarixi məkanları çəkdik və sizə göstərdik. Mənə elə gəlir ki, Bülbülə kəndinə bir daha gəlmək və bu yerin tarixi məkanları ilə əyanı olaraq tanış olmaq lazımdır. Həm də bir vətəndaş olaraq. Amma bir etirafı da sizə bildirmək istərdim. Biz Azərbaycanın müxtəlif güşələrinə səyahətlər edirik. Bu yerin tarixi məkanlarını oxuyuruq, öyrənirik və onu sizə təbliğ edirik. Bülbülə kəndinin tarixi məkanları bizi valeh etdi. Amma valeh edən başqa bir amil də vardı. Bu Bülbülə kəndinin sakinləridir. Yaxınlaşdığımız hər bir insan əlində olan imkan qədər bizə yardım göstərməyə çalışdı. Yaxınlaşdığımız hər bir insan bizi evinə bir stəkan çaya dəvət etdi. Dərin təşəkkürlər. Bu sırf Azərbaycana xas olan bir xüsusiyyətdir. Biz hər zaman öz qonaqpərvərliyimizlə və öz mədəniyyətimizlə başqa millətlərdən fərqlənmişik. Bax bu sırf Bülbüləyə xas olan Qədir Bağları məhəlləsidir. Böyük bir məhəlləni əhatə edir. Böyük bir məhəllənin kiçik bir hissəsini sizə göstərməklə sirdaş olmağa çalışdıq. Qalanı sizin öhdənizə düşəcək. Sirdaşda yeni buraxılışlarda görüşmək ümidi ilə. Salamat qalın. Let's go.